Cəlilabadda narkotik vasitələrin dövriyyəsi ilə məşğul olan Masallı rayon sakinləri Nurlan Rəhimov və Adəm Təhməzov saxlanıb. Onlardan ayrı-ayrı bağlamalarda 9 kilogramdan artıq heroin, 3 kilogramdan çox tiryək, 6 kilogramdan artıq marihuana götürülüb. Araşdırma zamanı müəyyən edilib ki, bu şəxslər narkotik vasitələri xarici ölkələrdən birində yaşayan narkotacir vasitəsi ilə əldə edib. Xarici vətəndaş var idi, adını salamət demişdi. Biz narkotik vasitə qoyacam, götür axşam. Cəlilabadla bir işin arasında, Göytəbəyim arasında. Mən də maşın olan dostumu götürdüm, getdim oraya, narkotik vasitəni götürdüm.